4 nömrəli çalışmaya baxaq. E, deməli yazılıb ki, e, fiqurların uyğun perimeter və sahələrini müəyyən et. Xəttlə birləşdir. Deməli birinci yazılıb uzunluğu 12 sm, eni 6 sm olan düzbucaqlı. Burada düsturu bilmək lazımdır. Düzbucaqlının perimeteri və sahəsinin tapılması düsturu. E, S bərabərdir. Burdan yazıram a p bu düzbucaqlıya aiddir düzbucaqlının sahəsidir p də bərabərdir yəni perimeter bərabər 2 vurulsun a plus b bax bu düsturla tapılır e, deməli sahəsi nə olacaq e, uyğun olaraq nə olacaq e, 12 6 12-ni vururam 6-ya 72 deməli bax bunun birinci sahəsi 72 olmalıdı 72 də hardadır bax burada perimeter nə qədər olar 2 vuraq 12 + 6 nə qədər edər? 18 * 2-yə, o da 36. Deməli, bunun perimetri 36-dır. 36 də 36 bax burada var. Bu uyğunlaşdı. Daha sonra tərəflərinin uzunluğu 9 sm olan kvadrat. Tərəflərinin yazıb ə, artıq 3-cü sinif şagirdləri bilməlidir ki, kvadratın bütün tərəfləri bir-birinə bərabər, dörd tərəfi var və hər bir tərəf də bir-birinə bərabərdir və kvadratın sahəsinin düsturu S bərabərdir a kvadratı P bərabərdir 4a e, S bərabər a kvadratının əsasən e, kvadratın e, sahəsini tapmaq üçün yəni 9-un kvadratı yəni 9-u 9-a vururam o da 81 deməli burada kvadratın e, sahəsi 81 oldu. Bəs yaxşı, bunun perimeteri nə qədərdir? Perimeterini tapmaqdan ötürü də 4-ü vururam 9-a 36. Heləmi Deməli, perimetri də oldu 36. Bax görürsüz, perimetri, eyni perimetri eynidir. 1-ci ilə 2-ciyin perimetri eynidir. Eee, laçın bu sizi çaşdırmasın. Yəni e, düstura əsasən nəyi tapdınızsa, suru da uyğunlaşdırıb xətlə birləşdirin. Daha sonra uzunluğu, üzr istəyirəm, uzunluğu 8 sm, eni 9 sm olan düzbucaqlı A burda yan da düzbucaqlı. Düzbucaqlında düz, bucaqlığı. düz sürüm burda yazmışam. S = AB. 8 * 9. Uzunluğu 8, n-i 9. 8 * 9-a vuran da 72 edir. Deməli bunun sahəsi 72-dir. Bəs yaxşı, perimetri nə qədər? Perimetrinə tapmaqdan üçün 2 vursun 8 + 9 nə qədərdir? 17. 34. 34 də burada var. Bu da bu, bu da belə. 4-cü tapşırıqla belə uşaqlar.